Bugün bizim burada toplaşmamızın əsas səbəbi K84MB Kulinariya qrupunun təqdimatı ilə bağlı çəkilişin həyata keçirilməsidir ki, burada Azərbaycan mətbəxinin tarixi, onunla bağlı maraqlı faktları səsləndirəcək. Süframiz müxtəlif göyərti və tərəvəzlərdən, badımcan, pomidor, biber, soğan və yaşıl lobya kimi tərəvəzlərlə zəngindir. Milli mətbəximizdə düyüdən və undan hazırlanmış müxtəlif çeşidi ilə kulinar mətbəxi geniş tətbiq olunur. Xörəklərimizdə ədviyələrdən zəfəran, dəfnə yarpağı, kişniş toxumu və s. həm də nanə, şüyüd, cəfəri, reyhan kimi ədviyələrdən də gen bol istifadə olunur. Bu ətirli ədviyələrdən ən çox zəfəran SSR-də yalnız Abşeron yarımadasında becərilir. Azərbaycan kulinariyasında zəfəran da daxil olmaqla 50-dən artıq çeşid yemək və 10-dan artıq çeşid şirniyyat növü var. Ən cəlbedici yemək dünyanın məşhur mətbəxinə aid olan deyil. Kreativ yolla, ingredientlərdən istifadə edərək hazırlanan yeməkdir. Mətbəxə həvəs qatmaq istəsəz, ağlınızda hər tərəfli yanaşma olmalıdır. Boşqabınıza dünyanın müxtəlif mətbəxindən nümunələr əks etdirməklə həyatınıza təzə hisslər qata bilərsiniz. Yeməyin dadını verən ingredientdir. Yeməyə daha dadlı və rəngli görüntü verən ərzağı boşqaba düzmək metodudur. Azərbaycan milli kulinariyasını fərqləndirən bir xüsusiyyət də ondan ibarətdir ki, bəzən milli xörəklər həm birinci, həm də ikinci xörəyi əvəz edir. Məsələn, bitik, küftə və s. Bu xörəklərin əvvəlcə şorbası, sonra şorbada bişmiş qalan hissə ət, noxud, kartof ikinci xörək kimi yeyilir. Bəzi sulu xörəklərin hər payı ayrıca qabda, yaxud bir neçə pay bir qabda hazırlanır. Adi şorbadan fərqli olaraq sulu Azərbaycan xörəkləri öz konsistensiyasına görə daha qatıdır. Çünki bunların tərkibində bir qayda olaraq şorba az miqdarda olur. Azərbaycan milli mətbəxinin tarixi xalqın tarixi qədər qədimdir. Azərbaycan kulinariyası öz tarixi kökləri və özünə məxsusluğu ilə o birlərindən xeyli fərqlənir. Azərbaycan xörəkləri yüksək dadtam keyfiyyətləri ilə dünyada məşhurdur. Onları başqaları ilə qarışdırmaq olmaz. Azərbaycan xörəkləri dadı və hazırlanması, həmçinin tünd ədviyyə və tamlı əlavələr qatılmasına görə daha çox şərq mətbəxinə yaxındır. Hazırda Azərbaycan kulinariyasında xörəklərin hazırlanmasının qədim üsullarının spesifik xüsusiyyətlərini saxlanmaqla yanaşı, müasir kulinariyanın tələbləri geniş sürətlə nəzərə alınır. Azərbaycan mətbəxi dünyanın qədim, zəngin və dadlı mətbəxlərindən biridir. Azərbaycan milli mətbəxi təkcə xörəklər onların hazırlanma texnologiyası üsulları deyil, həm də maddi mədəniyyətin əsas hissələrindən biridir. Azərbaycan milli mətbəxi mətbəx mədəniyyəti onun tarixini, fəlsəfəsini, süfrə psixologiyasını, adətləri, fiziologiyası, gigiyenası, kimyası, avadanlığı, etikası, estetikası və s. aspektlərdən eləcə də Azərbaycan xalqının tarixən ətraf mühitlə tam harmoniyası yaşadığı ərazilərdə yaratdığı praktiki vərdişləri özündə ahəngdar şəkildə birləşdirir. Mətbəxin yaradılması və inkişafına təsir göstərən ən mühüm amil iqlimdir. Azərbaycan Respublikası ərazisində 9 iqlim zonası keçir ki, bu da öz növbəsində bu regionun flora və faunasının növ müxtəlifliyini və zənginliyini şərtləndirir. Bunlar isə zəngin mətbəx yaradılması üçün əsas baza sayılır. Zəngin mətbəx yaradılması üçün vəhşi heyvanlardan, quşlardan, balıqlardan və bitkilərdən istifadə ilə yanaşı, cəmiyyətin sonrakı inkişaf dövrlərində kənd təsərrüfatı məhsullarının istehsalı da tələb olunur. Bunun üçün əhalinin yüksək əkinçilik və heyvandarlıq mədəniyyətinə malik olması şərtdir. Milli xörəklərdən bir də aşxana və içərisində də birbaşa süfrəyə verilir. Milli xörəklərin əksəriyyəti mal, qoyun və quş ətindən hazırlanır. Dönmüş ət ilə hazırlanan xörəklər daha çox yayılıb. Respublikanın dəniz, göl və çayları müxtəlif balıq növləri ilə zəngindir. Azərbaycan milli kulinariyasında 30-dan çox birinci dərəcəli xörək növü vardır. Bunlara əsasən ətdən hazırlanmış xörəklər, plov, dolma, küftə və s. aiddir. Azərbaycan milli mətbəxi salatlar da xüsusi yer tutur. Təzə pomidor, xiyar, reyhan, keşnişdən hazırlanmış salatlar əsasən əsas yeməklərlə birlikdə yeyilir. Azərbaycan kulinariyası öz tarixinə və özünəməxsusluğuna görə qonşu xalqların mətbəxindən fərqlənir. Milli xörəklərimizin dadına, hazırlanma texnologiyasına, həmçinin ədviyyədən geniş istifadə olunmasına görə Şərq mətbəxinə yaxındır. Azərbaycan mətbəxinə kimlə yaxın yemək növü məlumdur. İngilis səyyahı Anthony Jenningsonun Şamaxıda Abdullah xanın qonağı olarkən onun qarşısına 150 cür yemək növü təqdim edilmişdir. Səyyah əsərlərinin birində Azərbaycan milli mətbəxini xüsusilə qeyd edir və Azərbaycan milli mətbəxinin dəyərlərindən danışır. Azərbaycan qədim tarixə malik bir ölkədir. Tarixi ilə yanaşı onun kulinariyası da qədim və əvəz edilməzdir. Belə ki, Azərbaycan Milli Kulinariya Mərkəzi 1991-ci ilin 23 aprel tarixində yaradılmışdır.
Yarandığı gündən bu günədək Mərkəz Azərbaycan mətbəxinin toplanması, tədqiqatı, tətbiqi və qorunması sahəsində bir sıra işlər görmüşdür. Azərbaycan Milli Kulinariya Mərkəzi sabiq SSRİ məkanından Ümumdünya Kulinariya Təşkilatlar Birliyinə 1992-ci ildə daxil olan ilk və yeganə təşkilat olmuşdur. Rusiya Federasiyası, Serbiya, Türkiyə, Belarusiya, Qazaxıstan, Özbəkistan, Qırğızıstan, Malta və s. kimi məhz Azərbaycan Milli Kulinariya Mərkəzinin istisna köməyi ilə Ümumdünya Kulinariya Təşkilatları Birliyinə üzv oldular. Azərbaycan Milli Kulinariya Mərkəzi ölkəmizi dünyada təmsil edən informasiya blokadasını dağıda bilən ilk təşkilatlardandır. Buna yüksək qiymət verən milli liderimiz Heydər Əliyev 1994-cü ildə Ümumilli Kulinariya Təşkilatları Birliyinin Dünya Konqresinə məktubla müraciət etmiş və onu Azərbaycanla əməkdaşlığa dəvət etmişdir. Azərbaycan Milli Kulinariya Mərkəzi dünyanın kulinariya sahəsində ən yüksək mükafatlarına ölkəmizə gətirmiş, 26 il ərzində Ermənistanın kulinariya sahəsində heç bir konferans, konqres, peşəkar çempionat, olimpiada və s. iştirakına imkan verməmişdir. Azərbaycan Milli Kulinariya Mərkəzi bugün artıq 100 ölkənin üzv olduğu Ümumdünya Kulinariya Təşkilatının rəhbərliyində təmsil olunur. Azərbaycan Milli Kulinariya Mərkəzi 2002-ci ildən UNESCO-nun Dünya Xalq Yaradıcılığı Təşkilatının Ənənəvi Qida Komitəsinə sədrlik edir. Azərbaycan Milli Kulinariya Mərkəzi bugün kulinariya sahəsində dünya proseslərinə aktiv müdaxilə edə bilən, onları yönəldə bilən təşkilata çevrilib. Dünya Aşbazlar Birliyində təhsil komitəsinin sədridir. Beynəlxalq yarışlarda ölkəmizə 45 kiloqramdan çox qızıl, gümüş, bürünc medallar, bir çox beynəlxalq yarışların kubokları, eləcə də Dünya Kulinariya Kuboku gətirildi və Azərbaycan Mətbəxi kitabının dünyada birinci yerə çıxması təmin edildi. Biz dünya elminə bu müddətdə yeni informativ qida nəzəriyyəsini bəxş etmişik, yüzlərlə yenilik vermişik. Ölkədə və xaricdə 30-a yaxın kitab dərc edilib. Bu kitablardan biri dünyanın ən yaxşı kulinariya kitabı elan edilib. İlk dəfə xörəklərin patent praktikası edilib. Qədim xörəklər bərpa edilib. Bunlardan əlavə Azərbaycan müxtəlif illərdə 1-ci beynəlxalq çörək, Qəbələ 4-cü beynəlxalq mürəbbə festivalı, 3-cü beynəlxalq ənənəvi şirniyyat festivalı, 1-ci beynəlxalq dolma festivalı və s. bir çox kulinariya festivallarına ev sahibliyi etmiş və festivalı özünün zəngin kulinariyası sayəsində uğurlu nəticələrlə yekunlaşdırmışdır. Salam, hörmətli vətəndaş, bir dəqiqə vaxtınızı ala bilərəm. Biz kulinariya ilə bağlı sorğuya da keçirdirik, bir sual verə bilərəm. Azərbaycanın qədim yeməklərindən hansını tanıyırsınız? Azərbaycan yeməklərindən daha çox qədimi dolmalardır, bütün demək olar. Müxtəlif plovlarımız var, ondan sonra quzu təndirimiz var. Çox sevindim. Salam, mən Gəncə Aslan Xidmət Könüllüsü Eldarlı Vəfa. Biz Gəncə Aslan Xidmət Könüllüləri adından Azərbaycan Milli Mətbəxinə dair sorğu təşkil etmişik. Bu sorğuya dair bir neçə sual verə bilərəm sizə? Azərbaycan Mətbəxində hansı şirniyyatları tanıyırsınız? Şəkərbura, paxlava. Başqa? Badambura. Bəs ən çox sevdiyiniz Azərbaycan Milli Şirniyyat hansıdır? Salam. Hörmətli vətəndaş, bir dəqiqə vaxtınızı ala bilərəm. Azərbaycan mətbəxi ilə sevilən yeməyi hansıdır? Dolma. Dolma. Nəyə görə dolmanı seçdin? Çünki Azərbaycan mətbəxi deyiləndə ağla gələn ilk yeməklərdən biri dolmadır.